işlerimiz vardı oldu. Bugün de ilk size bir o kadar da hesaplar olmasa, ileriye doğru çok da oynamasa, düşünürüm ki Pardes'e toplam oynamaya çalışırdı. Yani oyun durmaya çalışırdı. İkinci sırada da her şey oynamaya düşünürüm. Daha kadar çok iyi gelir oyunculara çalışırdık ki, hem iki gelir hem de bir yerden tutma gelir. Üzülürüm neticeye göre. Sen de neyse gözlerimiz oldu. Azar keşler dolu olsaydı neyse fark olabilirdi. Azar keşler ne olmak en büyük bir motivasyon. Futbolları göre oynuyor. Yani meydan ne kadar dolu olsa bu bizim için böyle bir motivasyon ama bu arada Mahalli oyunun Estonya'da sefer oyunda Salçı Bey'in arazılığı vardı. Bizim onu da düşünmüşsün ki bugün start yerinde olmamaların onunla bağlıydı. Estonya'dan oyunda əvəz etmədə yox, belə deyəsən o bu momentdən ya oyun başlayanda nəsə ağlımda hələ də zərbələrim gedir ki, yəni qapıdan yəni keçdi ki, biraz o baxımdan öz-özümə deyilir, yəni başı məhsilik bir şey yox burada. Belə də bugün sərfiyyətdə olmamanın səbəbidir. İkinci yarı meydana daxil olanda azarkeşlər arasında bir canlanma hiss olundu. Yəqin ki, gözləntidən gəlir ki, səndən gözləntilər daha böyükdür. Səncə meydanda daha çox olsaydın, nələr şey edə bilərdin nəticədə? Təbii ki, yəni, çünki evdə oynayırıq, biz abisi üstünlüyü yaratmışdıq. Düşünürəm ki, daha çox vaxt olsaydı, bəlkə nəsə etmək olardı. Amma təbii ki, məhz vaxt bilə bilməliyik, yəni, oldu bitti. Amma əlbəttə ki, azarkeşlərin belə coşqulu olmağının meydana gəlində və yaxud top olduğum zaman onların belə deyə coşqulu qarşılamaqları əlbəttə ki, mənə daha da bakılayınır. Çünki mən top ayağıma gələndə görürəm ki, azarkeşlər də bir gözləyirlər nəsə olacağını, fərq yoxdur, orada da topu yapmalısam. Bu əlbəttə ki, məni daha da məcbur edir ki, futbol oynayayım. Daha da, yəni belə deyək də, futbolçu artıq gizlənmir, hər zaman top istəyir, hər zaman toplam oynamak istedim. Ümid edirəm ki, gələcək kariyeramda da azarkeşlərimizin, xalqımızın və ümumiyyətlə, mənim həmətək kəsindəklərini də olacaqlar.